Aparılan əlavə araşdırmalar nəticəsində məlum olub ki, 2021-ci ilin 8 iyununda Ermənistan-Azərbaycan sərhədinin Laçın rayonu ərazisində saxlanılan Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçusu Artur Kartanyan Azərbaycan ərazisinə təxribat-diversiya məqsədi ilə daxil olmayıb. Müdafiə Nazirliyindən verilən məlumata görə, onun yolunu azara Azərbaycan sərhədini keçməsi müəyyən olunub. Artur Kartanyanın ilkin dindirmə əsnasında özünü şübhəli apırdığına və qeyri-dəqiq cavab verdiyinə görə, onun Ermənistan silahlı qüvvələrinin diversiya qrupunun hərbi qulluqçusu olması barədə şübhələr yaranıb. Qeyd olunanları nəzərə alaraq, Artur Kartanyan qarşı tərəfə geri təhvil verilib. Bununla Azərbaycan tərəfinin humanis davranışını növbəti dəfə nümayiş etdirərək, ölkəmizə qarşı cinayət törətməmiş şəxsin geri qaytarıl almasını təmin edirik